Sülhün kökləri Beynəlxalq Humanitar Təşkilatının təsisçisi və rəhbəri Heidi Quinn Füzuli rayonu Horadiz kəndi ərazisindəki mina təmizləmə sahəsində olub. Qonaq Füzulidə mina terrorunun qurbanı olan ailələrlə də görüşüb. Qonağa ərazilərin mina və partlamamış hərbi sursatlarla çirklənmə səviyyəsi, təmizlənmə əməliyyatları, tapılan minaların növləri barədə məlumat verilib. Səfərin məqsədi azad edilmiş ərazilərimizdə mina probleminin miqyası, mina terrorunun böyük qayıdışa və regionda sabitlik, davamlı sülhə yaratdığı maneələri dünya ictimaiyyətinə çatdırmaqdır. This is the second time I've had the honor of coming to Qarabağ. Qarabağa ikinci səfərimdir. Mina terrorunun yarada biləcəyi fəlakətin və Azərbaycan xalqının, Qarabağ əhalisinin doğma torpaqlarını bərpa etmək əzminin şahidiyəm. Arxada gördüklərimiz müharibənin, mina terrorunun əyani sübutudur. Bugün Qarabağ minaların səbəb olduğu dağıntıların məkanına çevrilib. 2020-ci ilin noyabr ayından bugünə qədər 80 min hektar ərazi artıq minalardan və partlanmış hərbi sursatlardan təmizlənmişdir və nəticədə 87 mindən artıq mina və partlanmış hərbi sursat aşkar olaraq zərərsizləşdirilmişdir. Qonaq dağıntıların yaxınlığında inşa edilən ilk yaşayış kompleksi ilə də tanış olub. O, sülhə çağırış olaraq təşkilatçılarla birlikdə ərazidə ağac əkib. Yeri gəlmişkən, minalardan üzümlüklərə, devzilə minalarla çirklənmiş ərazilərin əkin sahələrinə çevrilməsinə dəstək göstərilməsi də nəzərdə tutulur. Belə sahələrdən biri də aşağı Əbdürrəhmanlı kəndində yerləşir. Qonaq kənd ərazisində mina terrorundan əziyyət çəkən ailələrlə də görüşüb. Mina problemi ilə bağlı dünya qadınlarına birgə müraciət ünvanlayıb. Azərbaycan və ingilis dillərində olan müraciətə Füzuli rayonundan olan qadınlar imza atırlar. Tezliklə bu kampaniyanın bütün Azərbaycan üzrə keçiriləcəyi gözlənilir və qeyd edək ki, onların əksəriyyəti mina terrorunun qurbanı olan ailələrin üzvləridir. Şöhrət Eyvazov, Vüsal Quliyev, İTV Xəbər, Füzuli.